Hazırda Moskvada 2 milyona yaxın müsəlman yaşayır ki, bu da Avropa şəhərlərindəkindən daha çoxdur. Çərşənbə axşamı Qurban bayramını qeyd etmək üçün müsəlmanlar bir araya gəlib, minlərlə müsəlman Moskva küçələrində namaz qılır. Keçən il onlar namazlarını yağış və qar altında qılmışdı. Moskvadakı məscid kompleksində təmir işləri gedir. Bu məscid Moskvadakı 4 məsciddən biridir. Əbdül Bari Sultanov Rusiyanın müsəlman regionu Tatarstandandır. Əlbəttə, məscidlər lazımdır. Allahla təmasda olmaq üçün mədrəsələr, məktəblər, ruhanilər olduğu kimi, hər mikrorayonda məscidlər də olmalıdır. Rusiyanın pravoslav kilsəsinin Moskva boyu 200 yeni kilsə inşa etdiyi bir vaxt, müsəlman məscidlərinin inşasına heç vaxt icazə verilməyəcək. Rusiyanın müsəlman fəalı Heydar Cəmal, Kremli ölkənin paytaxtında yeni məscidlərin inşasına qadağa qoymaqda ittiham edir. They understand the politics of suppression, direct suppression. Onlar siyasi təzyiqlərin birbaşa təzyiqlər olduğunu başa düşürlər, lakin onlar başa düşmürlər ki, bununla onlar özlərinə böyük problemlər yaradırlar. Worse than those they are trying to solve now. Moskva meri Sergey Sobyanin heç bir yeni məscidin tikilməyəcəyinə vəd verir. O deyir ki, bayram günlərində ibadət edənlər Mərkəzi Asiyadan olan müsəlmanlardır və xarici işçilərdir ki, əvvəl-axır evlərinə dönəcəklər. Bu yaxınlarda Echo Moskvi radiosu ilə çıxışı zamanı cənab Sobyanin deyib ki, onlar Moskvada cəmi 10% təşkil edirlər və onların istədiyi kimi məscidlərin tikilməsi qeyri-mümkündür. Kremlin müttəfiqi olan Sobyanin keçən ay keçirilən bələdiyyə seçkilərində qalib gəlib və o, seçicilərin nə istədiyini yaxşı bilir. Keçən bazar günü Moskvanın Slavyan məhəlləsinin fəhlə sakinləri Qafqazlılara və Orta Asiyalılara qarşı etiraz aksiyası keçirib. Onlar Rusiya irəli, Rusiya irəli deyə şüarlar səsləndiriblər. Qığılcım isə keçən həftə gənc bir Rusun Azərbaycanlı mühacir tərəfindən qətlə yetirilməsindən sonra alovlanıb. Təhlilçilər isə hadisələri mühacirlərə qarşı müasir pogromlar kimi qiymətləndirir. Polis 2000 miqrantı həbs edib. Siyasətçilər xaricilərə ev satılmasını dayandırmağa, müsəlman ölkələrdən olan miqrantlara viza verilməsinə qadağa qoyulmasına çağırıb. Hazırda isə Moskvanın gələcəyi küçələrdəki ibadətlər və pogromlar arasında qalır. Vaşinqtondan Nərminə Cəlal qızı, Amerikanın səsi.